4 günlük vətən müharibəsində canından keçmiş, qanından keçmiş ailəsini, atasını, anasını, 3 körpə uşağını fikirdə. Kanalımıza müraciət edən Bayramov Fərrux Tahiroğlunu ziyaret edən 1-ci Qarabağ döyüşçüsü deyir ki, 44 günlük vətən müharibəsi zamanı Fərrux döyüşdə qəlpə yarası aldığını və nitq qüsurunun olduğunu və ailəsinin şəraitinin bərbad vəziyyətdə olduğunu deyir və qazimizə kömək olunmasını istəyir. Daha ətraflı video müraciətdə. Günlərim, döyüşçü qardaşımızı ziyaretə gəlmişik. 44 günlük vətən müharibəsində canından keçmiş, qanından keçmiş ailəsini, atasını, anasını, 3 körpə uşağını fikirləşmiş. Gəlin bura qədər. 3 körpə uşağını fikirləşməmiş. Vətən deyib, vətəninə qalxıb, vətəninə qarşı, mənfur düşmənimizə qarşı qalxan qardaşımız çox ağır xəsarət alıbdır. Nitqində problem yaranıbdır. Valmiyyət düşübdür, münamiyyət valmasına düşüb. Qəlpə yaralar alıbdır, qüsurludur. Adı familiya. Bayramov Fərrux Tahiroğlu. Harda döyüşmüsən? Hadrutda, Laçın, Hadrutda, Laçında, Kəlbəcərdə döyüşmüsən. Üzümü tuturam bizim dövlət başçımıza. Bizim dövlətimiz, dövlət başçımız çox qüdrətli, qüvvətli dövlət başçımız var. Üzümü tuturam Mehriban xanıma. Azərbaycan Respublikası Missiya Prezidenti Mehriban xanıma tuturam üzümü. Xahiş edirəm, artıq dərəcədə, mənim özüm 1-ci Qarabağ qazisiyəm. Mən belə qardaşları görəndə həqiqətən də ürəyimlə bacarmıram. Və bu 44 günlük müharibədə mən də yatmadım, mən də dincəlmədim. Mən də ordumuza, dövlətimizə, dövlət başçımıza dəstək olmuşam. Az da olsa, az miqdarda olsa öz hərəkətimi eləmişəm, öz köməkdarlığımı göstərmişəm. Bugün də dövlət başçımızdan artıq dərəcədə xahiş edirəm, bir Ali Baş Komandan kimi. Mehriban xanımdan xahiş edirəm, Azərbaycanın vitse prezidenti kimi. Bu qardaşın danışığında qüsur var. Qəlpə yaraları alıbdır. Özü yaralı ola-ola hospitala getməyib. Şəhidlərimizi, qazilərimizi, yaralılarımızı çıxardıbdır. Atası qüsurludur. Anası yer xəstəsidir. Bu qardaşın evinin nə qazı var? Nə işığı var, nə suyu var. İşığı qonşudan götürür, suyu pulla alır. Qaz xətti yoxdur, çəkilməyibdir. Artıq dərəcədə xahiş edirəm, imkanlı qardaşlarımızdan da, dövlət məmurlarından, bu qardaşa dəstək olalım. Müraciət eləmişəm qazla da, işıqla da. İşıq gəldi, çeydirdə lazım. Çeydirdə çıxartdım, gəldim, burada qapını göstərdim. Bu səhv otlar maçına getdilər. Qazda bir ay müraciət eləmişəm, yazılı sürət, qaza gəlmiş, xətaylı yerə gəlir, ona gəlir. Odun yandırıram. Mən uşam televizə baxa bilmir. Xaladeni xarabdır. Hamam şərait yoxdur. Sağ olsun, elçin ələmələr. Allah hamın canını sağırır, onun canını sağırır. O çox köm. Elə bir vaxtı gəl. Evimdə heç nə yox. Özü açdı, baxdı, gör ki, heç nə yox. Çıxartdı, pulla getdim, bazarı verdim, gəldim. Hər gecəm iş götürmürlər, küsürüm verir. Bilən, maşın sürə bilən, sağ olsun, bir qohum var, həm də qonşumuzdur, yanə bilmir. O, gəl, otur, mənlə işdə pravamdır, yoxdur, qorxa. Nə bilmə, Allaha qurbanım, yaxşı olar inşallah. Bəli, yaxşı olar. Allah var, dövlət var, dövlət başçısı var. Allah dövlət başçımıza kəmək olsun. Biz də bir qazi olaraq dövlət başçımızın arxasındayıq, dövlət başçımızın yanındayıq. Bugünkü gündə də, sabahki gündə də, keçmiş günündə də, hər dəqiqə, hər an
dövlət başçımızın yanındayız. Allah dövlətimizi dövlət başçımızı qorusun. Mən bir də üzümü tuturam buradan imkanlı şəxslərə, xaricdə yaşayan qardaşlara, Ukraynada, nə bilim, Moskvada, Danzikada yaşayan qardaşlara tuturam üzümü. Bu qardaşa dəstək olun, xahiş edirəm sizdən. Nə qazı var, nə işığı var, nə suyu var. Ana şəkər xəstəsi, gözündən xəstə, gözləri görmür. Ata xəstə, üç körpə uşaq. Yoldaşı da bu müharibədən qayıdandan sonra şəkər xəstəliyi tapıbdır qorxusundan. Nə bilim, Allah hamımıza kömək olsun, hamınız da buna kömək olun, qardaşlar.